Əuuzu billahi minəşşeytanir rəcim. Bismillahir rahmanir rahim. Kim Allah'a, onun mələklərinə və elçilərinə Cəbrayıla və Mikayilə düşməndirsə, şübhəsiz ki, Allah da o kafirlərə düşməndir. Biz hər hansı bir ayəni dəyişdirir və ya onu unutdururuqsa ondan daha yaxşısını və ya ona bənzərini gətirərik. Məğer bilmirsən ki, Allah hər şeyə qadirdir. Məşriq də, məğrib də Allahındır. Hansı səmtə yönəlsəniz, Allahın üzü orada olar. Həqiqətən Allah hər şeyi əhatə edəndir, biləndir. Göyləri və yeri icad edən odur. O biri şeyi yaratmaq istədikdə ona ancaq ol diyr o da olar səfeh adamlar deyəcəklər onları üz tutduqları qiblədən döndərən nə oldu deki məşriqdə məğribdə Allahındır o istədiyi kəsi doğru yola yönəldir. Yaxşı əməl üzünüzü məşriqə və məğribə tərəf çevirməyiniz deyil. Lakin yaxşı əməl sahibləri Allah'a, axirət gününə, mələklərə, kitablara, peyğəmbərlərə iman gətirən, sevdiyi malı qohum ağırbəyə, yetimlərə, kasıblara, müsəfirlərə dilananlara və kölələrin azad edilməsinə sərf edən, namaz qılıb zəkat verən, əhd bağladıqda əhdlərini yerinə yetirən, sıxıntı və xəstəlik üz verdikdə, həbələ döyüşdə səbr edən şəxslərdir. Onlar imanlarında doğru olanlardır. Müttəqi olanlar da Elə məxsus onlardır. Allah ondan başqa ibadətə layiq olan məbud yoxdur. Əbədi yaşayandır. Bütün yaraddıqlarının qəyyumudur. Onun nə mürgü, nə də yuxu tutar. Göylərdə və yerdə nə varsa, ona məxsusdur. Onun izni olmadan Onun yanında kim havadarlığı eləyə bilər? Bu məxluqatın gələcəyini və keçmişini bilir. Onlar onun elmindən onun istədiyindən başqa heç bir şey qavraya bilməzlər. Onun kürsüsü göyləri və yeri əhatə edir. Bunları qoruyub saxlamaq Ona ağır gəlmir. O uçadır, uludur. Və ya damları uçulub xarabalığa çevrilmiş bir kəndin yanından keçən kimsənin hekayətini bilmirsənmi? O demişdi: "Allah bu kəndi ölümündən sonra necə dirildəcək? Allah onu öldürüb 100 il saxladı. Sonra da dirildib dedi: "Nə qədər qaldın?" O dedi: "Bir gün, yaxud bir gündən də az qaldım." Allah dedi: "Əksinə, sən 100 il qaldın. Öz yeməyinə və içdiyin suya bax, hələ də xarab olmayıb. Uzun qulağına da bax. Biz səni insanlar üçün bir dəlil etdik." Sümüyələrə bax. Gör biz onları necə bir-birinə birləşdirir, sonra da onların üstünü ətlə örtürük. Ona həqiqət bəlli olduqda mən artıq bilirəm ki, Allah hər şeyə qadirdir dedi. Vətinlərdə sizə istədiyi surəti verən odur. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. Qudrətlidir. Müdriktir. Dey ki, ey kitabəhlə, bizim və sizin aranızda olan eyni bir kəlməyə gəlin ki, Allahdan başqasına ibadət etməyək ona heç bir şeyi şərik qoşmıyaq və Allahı qoyub bir-birimizi ilahiləşdirməyək. Əgər onlar üz döndərsələr deyin ki: Şahid olun, biz müsəlmanlarıq. Bular Allahın ayələridir. Onları sənə bir həqiqət olaraq oxuyuruq. Allah aləmlərə haqsızlıq etmək istəmir. Haqqında heç bir dəlil nazil etmədiyi şeyi Allah'a şərik qoşduqlarına görə kəfirlərin qəlblərinə qorxu salacağıq. Onların sığınacaqları yer oddur. Zalimlərin məskunlaşacağı yer necə də pisdir. Siz onların başına ikiqat müsibət gətirmiş olduğunuz halda başınıza bir müsibət gəldiyi zaman bu haradan gəldi söylədiniz. Bəki bu sizin özünüzdəmdir. Həqiqətən Allah hər şeyə qadirdir. Göylərin və yerin hökmranlığı Allah'a məxsusdur. Allah hər şeyə qadirdir. O kəslər ki, ayaq üstə olanda da, oturanda da, uzananda da Allahı yad edir. Göylərin və yerin yaradılması haqqında düşünür və deyirlər: "Ey Rəbbimiz, sən bunları əbəs yerə xalq etməmısən. Sən pak və müqəddəssən." Bizi odun əzabından qoru. Həqiqətən Allah zərrə qədər də olsa zülm etməz. Əgər qulun gördüyü iş yaxşı əməl olarsa, Allah bunu artırar və öz tərəfindən böyük mükafat verər. Əgər biz onlara aranızdakı günahkarları öldürün və ya xud yurdlarınızdan çıxın deyə buyurmuş olsaydı, İçərlərindən çox azı bunu yerinə yetirərdi. Əgər onlar özlərinə verilən övüt-nəsiətlərə əməl etsəydilər, əlbəttə bu oğlar üçün daha xeyirli və daha mükəmməl olardı. Onda biz də onlara öz tərəfimizdən böyük bir mükafat verər və onları doğru yola yönəldərdik. Harada olursunuzsa olun. Ölüm sizi haqlayacaq. Hətta yüksək qalalarda olsanız belə. Onlara bir yaxşılıq üz verdikdə bu Allahdandır deyər. Bir pislik üz verdikdə bu səndəndir deyəllər. Be De ki hamısı Allahdandır. Bu adamlara nə olub ki Az qala sözdə anlamırlar. Möminlərdən üzürlülər istisna olmaqla evdə oturanlarla Allah yolunda öz malları və canları ilə cihad edənlər eyni olmazlar. Allah öz malları və canları ilə cihad edənləri evdə oturanlardan dərəcə etibarı ilə üstün etdi. Allah onların hamısına ən gözəl nemət vəd etmişdir. Allah mücahidləri evdə oturanlardan böyük bir mükafatla üstün etmişdir. Bu onun tərəfindən möminlərə nəsib olan dərəcələr bağışlanma və mərhəmətdir. Allah bağışlayandır, rəhimlidir. Namazı bitirdikdən sonra ayaq üstə olanda da, oturanda da, uzananda da Allahı yad edin. Təhlükə sizdən sovuşduqda isə namazı lazımı qaydada qılın. Çünki namaz möminlərə müəyyən olunmuş vaxtlarda vacib edilmişdir. Yaxşı işlər görərək Allah'a təslim olan və hənif olaraq İbrahim dininin ardınca gedən şəxsdən din baxımından daha gözəl kim ola bilər Allah İbrahimi sevimli dost tutmuşdur Göylərdə və yerdə nə varsa Allahə məxsusdur Allah hər şeyi əhatə edir Ey insanlar Əgər Allah istəsə, sizi yox edib yerinizə başqalarını gətirər. Allah buna qadirdir. Ey kitab ehli! Dininizdə ifrata varmayın. Və Allah barəsində yalnız həqiqəti deyin. Məryəm oğlu İsa Məsih ancaq Allahın elçisidir. Onun Məryəmə göndərdiyi ol kəlməsi və onun tərəfindən göndərilən bir ruhdur. Allaha və onun elçilərinə iman gətirin. Və tamrı 3dür deməyin. Batil əqidənizə son qoyun. Bu sizin üçün xeyirli olar. Həqiqətən Allah tək ilahdır. O paxtır. Müqəddəsdir. Övladı olmaqdan uzaqdır. Göylərdə və yerdə nə varsa, ona məxsusdur. Qoruyan olaraq Allah yetər. Ey iman gətirənlər, sizlərdən hər kim dinindən dönsə Allah onun əzəsinə özünün sevdiyi və onu sevən möminlərə qarşı mülayim, kafirlərə qarşı isə sərt olan Allah yolunda cihad edən və tənə edənin təməsindən qorxmayan bir cemaat gətirər. Bu Allahın lütfüdür. Onu istədiyinə verər. Allah hər şeyi əhatə edəndir. Biləndir. Ey iman gətirənlər! Sizə ağah olunca xoşunuza gəlməyəcək şeylər barəsində soruşmuyum. Əgər Quran nazil edildiyi zaman onlar haqqında soruşsanız, sizə aydın olar. Allah bunları indiyə qədər verdiyiniz bu cür sualları əhf etdi. Allah bağışlayandır, rəhimlidir. Qeybin açarları onun yanındadır. Onları yalnız o bilir. O quru da və dənizdə nələr olduğunu bilir. Onun xəbəri olmadan yerə düşən bir yarpaq belə yox. Yerin qaranlıqlarında elə bir toxum, elə bir yaş və elə bir quru şey yoxdur ki, açıq aydın yazıda olmasın. Göyləri və yeri haqq qolaraq xalq edən odur. O, ol dediyi gün hər şey olar. Onun sözü haqqdır. Sur üfırləcəyi gün Höküm yalnız ona məxsus olacaqdır. Qeybi və aşkarı bilən də odur. O müdrikdir. Hər şeydən xəbərdardır. Axmaqlıqları üzündən dərk etmədən öz övladlarını öldürən və Allahın onlara verdiyi ruzunu Allah'a iftira ataraq haram edənlər əlbəttə ziyana uğramışlar. Onlar azdılar və doğru yola yönəlmədilər. Müşriklər deyəcəylər. Allah istəsəydi nə biz, nə də atalarımız ona şərik qoşar, nə də biz bir şeyi haram edə bilərdik. Onlardan əvvəlkilər də öz peyğəmbərlərini beləcə yalançı hesab etmişdilər. Axırda əzabımızı daddılar. Bəki bizə göstərə biləcəyiniz bir bilginizmi var? Siz ancaq zənnə qapılırsınız və ancaq yalan danışırsınız. Dey ki Allahın öz qulları üçün üzə çıxartdığı zinəti və təmiz ruziləri kim haram etmişdir? Dey ki bunlar Dünya həyatında hamiya, qiyamət günü isə yalnız möminlərə məxsusdur. Biz dərk edən adamlar üçün ayələri belə izah edirik. Bir zaman kəfirlər səni həbs etmək, öldürmək və ya yurdundan qovmaq üçün sənə qarşı hiylə qururdular. Onlar hiylə işlətdilər. Allah da hile işlətdi. Allah hile işlədənlərin ən yaxşısıdır. Şübhəsiz ki, kafir olanlar insanları Allah yolundan sapdırmaq üçün öz mallarını sərf edirlər. Onlar onu sərf edəcək, sonra bunun peşmançılığını çəkəcək, daha sonra isə məğlub ediləcəklər. Kafir olanları cəhənnəmə toplayacaqlar ki, əgər siz Allaha və haqla batilin ayırd edildiyi gün, iki dəstənin qarşı-qarşıya gəldiyi gün, qulumuza nazil etdiyimizə iman gətirmisinizsə, bilin ki, ələ keçirdiyiniz qənimətlərin beşdə biri Allaha, onun elçisinə Onun qohum ağrədasına, yetimlərə, kasıblara və müsafirlərə məxsusdur. Allah hər şeyə qadirdir. Ey peyğəmbər, əlinizdə olan əsirlərə de: "Əgər Allah qəlbinizdə xeyr olduğunu bilsə, sizdən alınan fidyədən daha xeyirlisini sizə verər və sizi bağışlayar. Allah bağışlayandır." rəhimlidir. Döüşdən qayıtdığınız zaman sizdən üzr diləyəcəklər. Bəki üzr diləməyin. Sizə əsla inanmayacağıq. Allah sizin işlərinizdən bizi ağah etmişdir. Sonrakı əməllərinizi Allah da görəcək, onun elçisi də. Sonra isə qeybi və aşkarı bilənin huzuruna qaytarılacaqsınız. O da sizə nə etdiklərinizi xəbər verəcəkdir. Deyək işinizdə olun. Allah onun elçisi və möminlər əməllərinizi görəcəklər. Sonra qeybi və aşkarı bilənin yanına qaytarılacaqsınız. O da sizə nə etdiklərinizi xəbər verəcəkdir. Həqiqətən göylərin və yerin mülkü Allah'a məxsusdur. O həm dirildir, həm də öldürür. Sizin Allahdan başqa nə bir himayədarınız, nə də bir köməkçiniz vardır. Mədinə əhalisinə və onların ətrafındakı bədəvilərə döyüşdə Allahın elçisindən geri qalmaq Onun canından öncə öz canlarının hayına qalmaq yaraşmaz. Çünki Allah yolunda onlara üz verən elə bir susuzluq, yorğunluq və aclıq, kəfirləri qəzəbləndirən elə bir atılmış addım, düşmən üzərində qazanılan elə bir uğur yoxdur ki, bunların müqabilində onlara yaxşı bir əməl yazılmasın. Həqiqətən Allah Yaxşı iş görənlərin mükafatını puc etməz. İnsana bəla üz verdikdə, uzananda da, oturanda da, ayaq üstə olanda da bizi çağırar. Bu bəlanı ondan sowurşdurduqda isə, sanki ona üz vermiş bəladan öpürüb bizi çağırmamış kimi keçib gedər. Həddi aşanlara etdikləri əməllər beləcə gözəl göstərildi. Siz Allahın huzuruna qayıdacaqsınız. O hər şeyə qadirdir. Sizin daha yaxşı əməl sahibi olduğunuzu sınamaq üçün erşi su üzərindəyikən göyləri və yeri 6 gündə yaradan odur. Əgər sən Siz öləndən sonra diriləcəksiniz desən kafir olanlar bu açıq-aydın bir sehrdir deyəllər. Allah qeybi və aşqarı biləndir. Böyükdür. Qucadır. Allahın göyləri və yeri haqqdan yaratdığını görmürsənmi? Əgər o istəsə sizi yox edib yerinizə yeni bir məxluq gətirər. Atları, qatırları və uzunqulaqları sizə həm minik, həm də zinət olsun deyə Allah yaratdı. O, sizin hələ bilmədiyiniz bir çox şeyləri də yaradır. Biz bir şeyi yaratmaq istədikdə, ona ancaq ol deyirik, o da olur. Onlar qızları Allah'a aid edirlər. O paq və müqəddəsdir. Özlərinə isə istediklərini məxsus edirlər. Doğurdanmı Rəbbiniz oğlanları sizin üçün seçib, özünə isə mələklərdən qızlar götürüb? Siz həqiqətən də olduqca yaramaz söz danışırsınız. O gün bütün insanları öz başçıları ilə birlikdə çağıracay. O zaman kitabı sağ əlinə verilən kimsələr öz kitablarını sevinclə oxuyacaq və onlara hurma şəhirdəyindəki lif qədər zülm edilməyəcəkdir. Biz qiyamət günü ədalət tərəziləri ilə haqqə hesab çəkəcəyik. Heç kimə hər hansı bir şeydə ədalətsizlik edilməyəcəkdir görülmüş iş bir xardal dənəsi mislində olsa belə onu gətirib tərəziyə qoyacağıq biz haqqı araşdırmağa bəs edərik ona deyiləcəkdir bu əvvəllər öz törətdiyin əməllərin əvəzidir yoxsa Allah qullarına əsla zülm edən deyildir onlar səndən əzabın tez gəlməsini istəyirlər Allah öz vədinə əsla xilaf çıxmaz. Rəbbinin yanında olan bir gün sizin saydığınızın min ili kimidir. Onlar gecələrini Rəbbi üçün səcdədə və qiyamda keçirəllər. Xəbərdar edənləri də öyüd nəsihət vermək üçün göndərdik. Biz əsla Zalim olmamışıq. O göydən yerə qədər olan bütün işləri idarə edir. Sonra da bu işlər sizin saydığınız illərdən min ilə bərabər olan bir gündə ona doğru yüksəlir. Qeybi və aşkarı bilən, qüdrətli və rəhəmli olan odur. Səhər axşam Onun şəhninə təriflər deyil. De ki, Rəbbim haqqı endirir. O, qeybləri biləndir. Əgər istəsə, sizi yox edib yerinizə yeni bir məxluq gətirər. Şübhəsiz ki, Allah göylərin və yerin qeybini biləndir. O, köküstlərdə olanları da bilir. Əgər istəsəydik onları yerlərindəcə elə əyib-ecər hala salardık ki, nə irəli gedə, nə də geri qayda bilərdilər. Beşi bilər. ey göyləri və yeri yaradan, qeybi və aşkarı bilən Allahım, qullarının arasında baş verən ziddiyyətlərlə bağlı hökmü yalnız sən verəcəksən. Nuhun qovmuna Ad və Samud tayfalarına və onlardan sonra gələnlərə bənzər bəlanın gəlməsindən qorxuram. Allah bəndələrə zülm olunmasını istəməz. Dirildən də öldürən də odur. O bir şeyin olmasını istədikdə ona ancaq ol deyir, o da olur. Yer üzünü qopquru görməyin də Onun dəlillərindəndir. Biz yerin üzərinə su endirdikdə o hərəkətə gəlib qabarır. Şübhəsiz ki, onu dirildən ölüləri də hökmən dirildəcəkdir. Həqiqətən o hər şeyə qadirdir. Belədir. Kim yaxşı iş görsə, xeyri özünə, kim də pislik etsə, zərəri özünə olar. Sənin Rəbbin qullara zülm edən deyildir. Göylərdə və yerdə səltənət Allahındır. O, istədiyini yaradır. Kimə qız uşaqları, kimə də oğlan uşaqları bəxş edir. Yoxsa Allah yarattıqlarından qızları özünə götürüb oğlanları sizin üçün seçmişdir? Dey ki, Əgər mərhəmətli Allahın övladı olsaydı, ona ilk ibadət edən mən olardım. Göylərin və yerin Rəbbi, Ərşin Rəbbi müqəddəsdir. Və onların ona aid etdikləri sifətlərdən uzaqdır. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. O həm dirildir, həm də öldürür. O həm sizin Rəbbiniz, həm də əcdadlarınızın Rəbbidir. Allah göyləri və yeri ədalətlə yaratmışdır ki, hər kəs qazandığının əvəzini alsın. Belə ki, onlara heç bir haqsızlıq edilməyəcəkdir. Əgər möminlərdən iki dəstə bir-biri ilə vuruşsa, onları barışdırın. Əgər onlardan biri digərinə qarşı təcavüz etsə, Təcavüzkər dəstəylə o Allahın əmrini yerinə yetirməyə qaydana dək vuruşun. Əgər o qayitsa, hər iki dəstəni ədalətlə barışdırın və insaflı olun. Sözsüz ki Allah insaflıları sevir. Möminlər ancaq Allah'a və onun elçisinə iman gətirən Sonra heç bir şəkki şübhəyə düşməyən Allah yolunda malları və canları ilə cihad edənlərdir. İmanlarında sadiq olanlar da məhz onlardır. Şübhəsiz ki Allah göylərin də yerin də qeybini bilir. Allah sizin nə etdiklərinizi görür. Mənim sözüm dəyişməzdir. Mən bəndələrə zülm edən deyiləm. Yoxsa qızlar onun, oğlanlar isə sizindir. Siz tapındığınız Lat və Uzzanı gördünüzmü? Həmçinin üçüncü olan mənatı da. Meyər oğlanlar sizin, qızlar onundurmu? Onda bu ədalətsiz bölge olardı. Güldürən də, ağladan da odur. Öldürən də, dirildən də odur. Köylərin və yerin hökmranlığı ona məxsusdur. O həm dirildir, həm də öldürür. O hər şeyə qadirdir. Əvvəldə, axırda, zahirdə Fatin də odur. O hər şeyi bilir. O özündən başqa heç bir məbud olmayan, qeybi və aşkarı bilən Allahdır. O mərhəmətlidir, rəhimlidir. Allah'a və onun elçisinə iman gətirin. Allah yolunda malınız və canınızla cihad edin. Bilsəniz bu sizin üçün Nə qədər xeyirlidir. Heç ki qaçdığınız ölüm sizi mütləq haqlayacaqdır. Sonra siz qeybi və aşkarı bilənin huzuruna qaytarılacaqsınız. O da sizə nə etdiklərinizi xəbər verəcəkdir. Allahın izni olmadan heç kəsə bir müsibət üz verməz. Hər kəs Allah'a iman gətirsə Allah onun qəlbinə haqqə yönəldər. Allah hər şeyi bilir. Allah qeybi də, aşkarı da biləndir. Qüdrətlidir. Müdriktir. Əmel baxımından hansınızın daha yaxşı olduğunuzu sınamaq üçün ölümü və həyatı yaradan odur. O qudretlidir, bağışlayandır. Həqiqətən öz Rəbbindən onu görmədikləri halda qorxanlar üçün bağışlanma və böyük bir mükafat vardır. Mələklər və ruh ona doğru sayı 50 minlə bərabər bir gün ərzində qalxırlar. Doğurdan da Rəbbimizin əzəməti çox yüksəkdir. O nə zəvcə, nə də övlad sahibi olmamışdır. O qeybi biləndir və öz qeybini heç kəsə açmaz. Biz cəhənnəm gözdətçilərini yalnız mələklərdən etdik və onların sayını 19 etdik ki, bu kəfirlər üçün ancaq bir sınaq olsun. Özlərinə kitab verilənlər yəqinlik hasil etsinlər. İman gətirənlərin imanı artsın. Kitab verilənlər və möminlər haqqa şübhə etməsinlər. Və qəlblərində xəstəlik olanlar və kafirlər Allah bu məsəllə nə demək istəyir desinlər. Allah istədiyi kimsəni belə azdırır. İstədiyini də doğru yola yönəldir. Sənin Rəbbinin qoşunları barədə yalnız özü bilir. Bu bəşəriyyət üçün ancaq bir xatırlatmadır. Əlbəttə, Allahın istədiyindən başqa. Həqiqətən o, aşkardakından da gizli qalandan da xəbərdardır. Rəbbin nə səni tərk etmişdi, nə də sənə acığı tutmuşdu. Məyyər Allah hakimlərin ən üstünü deyilmi nə doğub nə doğa məxluqatının şərindən kən zülmətin şərindən günlərə üfrən caducar qadınların şərindən və həsəd apardığı zaman paxılın şərindən insanların hökmüdarına insanların məbuduna vəsvəsə verənin Allahın adı çəkiləndə isə hövlündən geri çəkilən şeytanın şərindən şeytan ki insanların ürəklərinə vəsvəsə salır. Cinlərdən də olur. İnsanlardan da